tariximizə milli qurtuluş günü kimi daxil olan 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əzizdir. Vətənninin xalqını sevən, həmin çətin, ağrılı illərin dəhşətlərini yaşayan, hadisələri gözləri ilə görən insanlar üçün 15 iyun əsl qurtuluş və Azərbaycanda ölümdirin mübarizəsinin tarixidir. Bu tarixi yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqın arxalanan və xalqa arxa olan bir insandır. Heydər Əliyevdir. Ümummilli lider Azərbaycanı bir xalq, vətən, dövlət olaraq çox sevirdi. Azərbaycanlı olduğu ilə fəxr etməsi, Azərbaycan kəlməsini gözləri yaşara-yaşara deməsi onun öndərin vətənə olan sevgisinin sübutudur. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr edirəm. Bu gün də fəxr edirəm ki mən Azərbaycanlıyam. Ümum milli liderimiz daxili və xarici qüvvələrin dövlət çevrilməsi, sui-qəsd və təhribat cəhtlərinə baxmayaraq, öz əyyatlı sağlamlığı bahasına gecəli-gündüzlü fədakâr əməyi hesabına Azərbaycanı müstəqil dövlətə çevirdi. Müstəqilliyimizin qarantı olan milli ordumuz formalaşdırıldı. Bütün bunlar ona gətirib çıxardı ki, Azərbaycan dağılmaqda olan ölkədən inkişaf edən, tərəqqiyə qoşulan ölkəyə, vətəndaş müharibəsaslanmasında olan ölkədən vətəndaş həmrəyliyi olan ölkəyə çevrildi. Bu maliyyətlərin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan müstəqil dövlətçilik prinsipləri zaman keçdikcə daha da möhkəmlənir. Çünki bu iş, bu siyasi xətt müasir şəraitdə Azərbaycan prezidenti İlham Əliyev tərəfindən uğurla həyata keçirilir və davam etdirilir.